Amerika Birləşmiş Ştatları ilə Rusiya arasında yaranan geosiyasi qarşıdurmanın bu gün Şərqi Avropa, Baltikyanı və Qara dəniz ölkələrində də davam etməsi fonunda Rusiyalı diplomatların təmsil olunduqları ölkələrdən geri çağırılması ciddi siyasi böhrandan xəbər verir. Bunu politoloq Zaur Məmmədov reallığı açıqlamasında bildirdi. Çexiya Rusiya Federasiyasının 10 diplomatının ölkəsindən çıxarılması barədə 48 saat vaxt verib. Slovakiyada Çexiyanın bu addımını açıq-aşkar dəstəkləyib. Ardınca Polşada Rusiyanın Vaşava'dakı səfirliklərin iş diplomatının ölkədən çıxarılmasına dair qərar qəbul edib. Səbəb isə sadədir. Politoloqun sözlərinə görə Rusiyaya qarşı yönələn diplomatik sanksiyaların kökündə Ukrayna və Navalny faktoru dayanır. Bu sanksiyalarla əslində Vaşinqton Moskvaya xəbərdarlıq etmək istəyir ki, əgər Ukrayna da müharibə başlayarsa və Donbasda Rusiya müharibəyə birbaşa olaraq Kiyevə qarşı vuruşarsa, o zaman ABŞ bu kimi sanksiyalarla dayanımayacaqdı, daha ağıl deməli qərarlar Maskvağa qarşı qəbul edəcəkdi. Ən azı zamanda ikincisi məsələ burada demokratiya adı altında bəhanəsi ilə ABŞ-ın Rusiyaya tətbiq etdiyi sanksiyalardan gedir ki, Bayden də onun administrasiyası da bir neçə dəfə artıq son bir neçə gündə Rusiya hökumətini xəbərdar ediblər ki, əgər Navalny-yə bir şey olarsa, əgər Navalny ölərsə O zaman onlar Rusiyaya bağlı daha sərt tədbirlər görəcəklər. Amerika Birləşmiş Ştatları isə Rusiyaya sanksiyaların tətbiq olunmasında daha da iddyalıdır. Bu Birləşmiş Ştatların keçmiş prezidenti Donald Trampın hakimiyyəti dövründə biraz yumşaq görünsə də indi əksinə rəsmi Moskva daha çox hədəftədir. Bu Qatian Rusiya diplomatlarının təmsil olunduqları ölkələrdə deildiyi kimi hər hansı bir yanlışlığa yol verməsi ilə bağlı deyil. Burada Amerika faktoru var. Həmin ölkələri Amerika məcbur edir. Ona görə Rusiya da həmin ölkələrə qarşı eyni addımı atdı. Ümumiyyətlə isə Rusiya əlaqələri körləməkdə maraqlı deyil. Qətiyan maraqlı deyil. Bundan başqa Kanada və Avropa İttifaqı ölkələri ilə yanaşı bir sıra dövlətlər də Rus diplomatlarını ərazisindən çıxarır. Ümumilikdə 106 rusiyalı diplomat həftə ərzində iş yerini tərk etməlidir. Böyük Britaniyada bu ay 23 rusiyalı diplomatı ölkəsindən çıxarıb. Rusiyanın da buna cavabı özünü çox gözlətmədi. Rəsmi Moskvada analogiya addım atdı. Amma Kremlin bu istiqamətdə manevar imkanlarını politoloqlar bir qədər az hesab edirlər. Demək olar ki, iqtisadi ə, sanksiyalar qarşılığında Rusiya ilə iqtisadi sanksiyaları qoya bilərlər də ki, nəticə itib olaraq da bu ə, qərb ölkələrindən daha çox Moskvanın belə deyək ə, maraqlarına cavab verməyəcəkdir. Diplomatiya məsələsində də ət, biz QG koalisiyasının təbii ki, daha geniş, daha çox olduğunu görməkdəyik və buna görə də bu istiqamətdə də biz ə, belə deyək Rusiyanın manevr imkanlarının dol olduğunu görürük. Hələ halda bütün bu olan lar bir daha onu göstərir ki, mütləq şəkildə həm Moskva-Bruzel, həm Moskva-Paris, həm Moskva-London, həm də ki, Moskva-Vaşinqton arasında yeni danışıqlara və dialoqa ehtiyac vardır. Yəni heç kim düşünməsincə ki, söhbət Rusiyanı parçalamaqdan və zəiflətməkdən gedir. Bu sadəcə olaraq qəlbin Putin hakimiyyətinin olan təzyiqinin nümayişidir ki, eyni hadisələri biz əslində İranla bağlı məsələlərdə də görürük. Qeyd edək ki, diplomatların ölkədən qovulması təcrübəsi 1961-ci ildə qəbul olunan Viyana konvensiyasına uyğun həyata keçirilir. Ölkə ərazisində xarici diplomatın arzuolunmaz şəxs elan edilməsi 2 səbəbə görə: diplomatik toxunulmazlıq altında casus kimi fəaliyyət göstərməsi və bir də fəaliyyətdə olduğu ölkədə cinayət törətdiyi zaman baş verir. Ölkədə arzuolunmaz şəxs elan edildikdən sonra həmin diplomat ərazini tərk etmədikdə bu zaman həbs oluna bilər.